deprem felaketinin ardından pek çok ülke destek eli uzattı Türkiye'ye. O eli uzatanların başında kardeş ülke Azerbaycan geliyor. Türkiye'ye gelen 420 kişilik ekibe ek olarak 40 doktor da depremzedelerin yardımına koşacak. Kardeş ülke deprem bölgesine 7000'e yakın çadır ve 183 konteyner gönderdi. Azerbaycan, Türkiye ile el ele, omuz omuza yardımlar hız kesmeden havadan ve karadan gelmeyi sürdürüyor. Azerbaycanlı sağlık personeli, Türk halkı git diyene kadar buradayız dedi. Hayatını yitiren on binlerle insan, dağıntılar, bitmeyen feryatlar. Bu çetin dönemde Türkiye'nin kömeğine yüzden çok ülke geldi. Lakin o yüzün birincisi məhz Azerbaycan idi. Vəziyyət o dərəcədə acınacaqlı, yəni o dərəcədə bir vahiməli bir görüntü var idi ki şəhərdə. İnanın ki bir qardaş dövlətə getmiş bir belə deyək, bir insan kimi, bir vətəndaş kimi çox ağırlıqlı idi. Bütün bunlar bizi qardaş ölkənin acısına dərman olmaqdan çəkindirmədi. Zəlzələdən əziyyət çəkən insanlar üçün xilas edicilərimiz sanki səmadan göndərilən xilaskarlar idi. Bizdən hər bir yerdə, hər nöqtədə bizdən kömək edirdilər. Biz də öz üzərimizə düşən vəzifədən istifadə edərək onları dağıntı altına qalan insanları çıxardıb aidəcə təhvil verirdik. Azərbaycan xalqı qardaş və bacılarımızın acısını öz ağrısı kimi yaşadı. Dağıntılar nəticəsində evsiz olan insanlar üçün lazımi əşyaları Türkiyəyə göndərdi. Böyükdən kiçiyə hər kəs əmrə oldu. Onlardan biri də həmin günlərdə yardım etdiyi qırmızı avtomobili ilə sosial şəbəkədə gündəm olan Sərvər Bəşirli idi. Biz yardımı gündəm üçün eləmirdik. Əlimizdən gələni qardaş ölkəyə eləmək üçün o yardımı götürürdü, yəni gündəm üçün yox. Sərvər Bəşirlinin avtomobili yardımların rəmzi olaraq yaxın günlərdə Adıyaman şəhərində sərgiyə çıxarılacaq. Onun dediyi kimi, Azərbaycan xalqı gündəmə düşmək üçün deyil, səmimi qəlbdən köməkdirdi. Çünki bizim Türkiyə ilə doğmalığımız bütün zəlzələlərə tab gətirəcək qədər güclüdür. Xalqlar arasındakı doğmalıq və qardaşlıq siyasi müstəvədə də öz əksini tapır. Qarabağın 30 illik işğalı zamanı həmişə Azərbaycanın haqlı mövqeyini dəstəkləyən Türkiyə vətən müharibəsində də yanımızdaydı. Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır. Bu siyasi və mənəvi dəstək bizə yetərli oldu və 30 il ərzində barışçı yollarla çözə bilmədiyimiz tarixi məsələmizi biz savaş meydanında cəmi 44 gün ərzində çözdük. Azərbaycan xalqı bu qardaşlıq dəstəyini heç vaxt unutmayacaq. Onu da unutmayacaq ki, vətən müharibəsindən sonra ölkələrimiz arasındakı münasibətlər daha yüksək zirvəyə qalxdı. 2021-ci il iyunun 15-də imzalanan Şuşa bəyannaməsi münasibətlərimizi müttəfiqlik səviyyəsinə çatdırdı. Bu, həmçinin hərbi sahəyə də aiddir. Bizim ordularımız bir yumruq anlamına gəlib, hər sənə ən azı 10 hərbi tədbiqat həm Türkiyədə, həm Azərbaycanda keçirilir və beləliklə bizim hərbi gücümüz daha da artır. İkinci Qarabağ savaşı və ondan sonra düz 5 ay əvvəl keçirdiyimiz antiterror əməliyyatı bir də onu göstərdi ki, Türkiyənin ordu modeli Azərbaycanda artıq tam oturuşub. Və Qarabağda keçirilmiş antiterror əməliyyatı ölkəmizin egemenliyini tam təsdiqləmişdir. Dünyada Azərbaycan-Türkiyə münasibətlərinin bənzəri yoxdur. Ölkə rəhbərliyindən tutmuş sadə insanlara qədər. Azərbaycan və Türkiyə təkcə indi deyil, əsrlərdir bir-birinin gələcəyi üçün çalışır, şəhid verir, qan axıdır. Bir-birimiz uğrunda, düşünmədən canımızı veririk. Üzünü görmədiyimiz insanlara yardım üçün səfərbər oluruq. Onların ürəyinə düşən od bizim qəlbimizdə yandırır. Bizim torpağımızda axan qan onlara dağladır. Bunun adı qan bağıdır, bunun adı qardaşlıqdır. Qardaşlığımız əbədi, gələcəyimiz isə parlaq olsun. Orxan Qayıbov, Novruz Kazımov, Çingiz Qəniyev, ASTV Xəbər.